Bu günləri Salyan rayonunun Sarvan kəndinə gəlməkdə məqsədim. Mənim dostum, tanınmış şair Firdovsi Sarvan, atası Qasım Qasımovun 100 illiyi oldu. Bilirsiniz, bu çox bir maraqlı bir günə, yəni 9 may gününə düşdü, Qələbə bayramı gününə. Qasım kişi bu Sarvan üçün, təkcə Sarvan kəndi üçün deyil, mən deyirəm, Səliyan üçün, böyük Azərbaycanımız üçün mərd kişilərdən, igid kişilərdən biri olmuşdur. Doğrudan da mən fəxr eləyirəm ki, tanıdığım bir insanın, dostum olan Firdovsi müəllimin belə bir igid atası olmuşdur. Təbii ki, Səliyan əhli çox qəhrəmanların, çox şairlərin, çox ziyalıların vətənidir. Yəni, Azərbaycana böyük dualar bəxş etmiş Salyan cəmaatı, Salyan torpağı təbii ki, Qasım kişində yetişdirməlidir. Bu günləri çox sevinirəm ki, belə bir tədbirdə iştirak edirəm. Bu günləri çox qururuyam ki, demək ki, böyük vətən müharibəsində Azərbaycanlıların o cümlədən Qasım kişində böyük əməyi var. Və arzu edirəm, içində bir niskil var, bir yadsı ziyalı olaraq, kaş bu qələbəni biz öz torpaqlarımızda, yəni bugün işğal olunmuş erməni əsarətində olan Şuşada, Kəlbəcərdə keçirək. İnşallah mən elə biləyəm ki, Azərbaycanımızın, Səliyanımızın Qasım kişi kimi igidləri olan bir vətənin haqqıdır ki, onun vətən oğulları, onun gəncləri sabah birisi gün əs o qələbəni biz də qeyd edəcək. Öz təşəkkürümü bildirirəm dəvət üçün və çox sevindim ki, belə bir möhtəşəm tədbirdə iştirak elədim. Çox sağ olun.